Salam əziz izləyicilər, Gülbacı xanım bizə müraciət etdi. Sol gözündə müayinədə katarakta və glaukoma, yəni mirvari suyu və qara su diaqnozu aşkar edildi. Əməliyyat təşrif olundu, əməliyyat uğurla həyata keçirildi. Hal-hazırda görmə etliyi bərpa olunmuşdur və hər hansı bir problem yoxdur. Gülbacı xanım, fikirlərinizi bizdən bölüşün. Mən gözlərimdən çox əziyyət çəkirdim. Ailə üzvlərimdən 4 nəfər məni anar doktorun qəbuluna gətirdilər. Mən müayinədən sonra əməliyyat olundum. Əməliyyatdan sonra özümü çox yaxşı hiss edirəm. Həmən gündən gözümün işığını Allahdan anar doktor mənə qaytardı. Mən razılıqla, öz razılığımı, öz minnətdarlığımı anar doktora bildirirəm. Onun əllərindən öpürəm və tövsiyə edirəm ki, bütün görməyənlər, əziyyət çəkənlər anar doktora müraciət eləsinlər.